Azərbaycan Prezidentinin sərəncamından 2020-ci ilin ölkəmizdə könüllülər ili elan edilməsi ilə əlaqədar olaraq Şamaxı könüllülərinin təşəbbüsü əsasında Regional İnkişaf İctimai Birliyinin yaratdığı könüllülər parkı istifadəyə verilib. Gənclər layiqli vətəndaş kimi yetişmək, inkişaf etmək və özünə uğurlu karyera qurmaq istəyən hər bir gəncin yolunun könüllülükdən keçdiyini Prezident İlham Əliyevin və 1-ci vitse prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın gənclərə olan yüksək inamı və etimadı nəticəsində son illər Azərbaycanda könüllülük hərəkatının genişləndiyini, dövlət qurumları və ictimai təşkilatların fəaliyyətlərinə könüllülər cəlb edilərək bu hərəkatın fəal iştirakçısına çevrildiyini, ölkə gənclərinin də onlara göstərilən etimadı layiqincə doğrultmağa çalışdığını bildirdilər. Parkda gənclərin istirahəti və vaxtlarını səmərəli keçirməsi üçün idman qurğuları və oturacaqlar quraşdırılıb, yaşıllıq zolaqları salınıb. Könüllülər ilinə töhfə olaraq parkın istifadəyə verilməsi möhtərəm cənab prezident İlham Əliyevin, 1-ci vitse prezident və Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın ölkə gənclərinə olan böyük inamının və etimadının göstəricisidir. Şamaxı könüllüləri adından ölkə rəhbərliyinə bir daha öz təşəkkürümüzü bildiririk. Ümumi sahəsi 3900 kvadrat metr olan parkın yaşıllıq sahəsi 2700 kvadrat metr, gəzinti sahəsi 1200 kvadrat metrdir. Park suvarma sistemi ilə təmin olunub, ehtiyat su anbarları inşa edilib, elektrik xətləri, asfaltı örtüyü, istinad divarları yenidən bərpa olunaraq, müxtəlif idman qurğuları quraşdırılıb, parkın kənarları boyunca piyada zolaqları salınıb.